Salam əziz izləyicilərim, bugün mənim YouTube kanalımda ilk videomdur. İnşallah maraqlı videolarla qarşınızda olacağım. Deməli, bugün mən sizinlə saç tökülməsinə və uzanmasıyla bağlı maska paylaşacağım. Əsasən mədə bağırsaq problemləri, düzgün qidalanmama və orqanizmin yetərincə proteinin təmin olmaması saç tökülməsinə səbəb olan amillərdən biridir. Deməli, bizə lazım olan nədir? Bizə lazım olan bir ədəd soğan, təxminən bir yemək qaşığı bal, və əgər siz bunu blenderdən də və yaxud da ki, rəndədən keçirə bilərsiniz. İlk öncə nə edirik? İlk öncə soğanın qabığını soyuruq. Soğanın qabığını soydum, gördüyünüz kimi. İndi nə edəcəm? Bunu rəndədən keçirəcəm. Siz bunu blenderdən də keçirə bilərsiniz. Daha asan olsun deyənə. Gördüyünüz kimi xanlar, mən bunu rəndədən keçirdim və bizə lazımdır nə? Bunu hal-hazırda suyunu sıxıb bal ilə qarışdıracağıq. Gördüyünüz kimi mən bunu rəndədən keçirdim və bunu mən, siz bunu təmiz bezlə edə bilərsiniz, amma mən bunu süzgəclə edəcəm, suyunu çıxardacağım gördüyünüz kimi. Deməli, xanımlar, mən soğanın suyunu sıxdım və bunu təxminən 15-20 damcı və yaxud da ki, əgər saçlarınız uzun və qalındırsa, siz bunun damcısını artıra bilərsiniz. Deməli, əlavə edirik bir qaba və bir yemək qaşığı, təxminən bir yemək qaşığı bal əlavə edirik və qarışdırırıq. Bunu əsasən saç diblərinə vurmaq lazımdır, çünki bu sırf saçların tökülməsinə, uzanmasına kömək edir. Bunun ucu hissəsini vurmağa elə ehtiyac yoxdur. Deməli, xanımlar, soğan maskasını həftədə 2 dəfə, toplam 15 dəfə etməlisiniz. Deməli, neynir? Soğan saç diblərini möhkəmləndirir, hətta zəif saçları da belə bərpa edir, yeni tüklər çıxartmasına kömək edir, C vitamini, dərini C vitamini ilə təmin edir. Siz bunu məsləhət görərəm ki, təmiz saça vurun. Çünki soğan maskasını istifadə edərkən saçda hər hansı bir lak və muz olmamalıdır. Keçək ikinci maskamıza. Əzizləyicilərim, ikinci maskanı sizinlə paylaşmaq istəyirəm. Bu da yenə soğan maskasıdır. Demək olar ki, saçların tökülməsinə 80% kömək edən soğandır. Mən sizə məsləhət görürəm, özüm də dəfələrlə sınamışam, nəticəsini görmüşəm. Əvvəlcə nə edirik? Əgər mən balaca soğan götürdüm. Əgər sizin saçlarınız uzun və qalındırsa, siz bunu ya bir ədəd böyük soğan, ya da iki ədəd balaca soğan götürə bilərsiniz. Bunu nə edirik? Qabığını soyuruq soğanı, onu xüsusu qeyd edirəm, çünki soğanın qabığı saça rəng verək bilər. Ona görə də qabığını mütləq şəkildə soymaq lazımdır. 4 yerə bölürük soğanı. Və 1 stəkan və yaxud da ki, 1 stəkan yarım suda qaynara düşənə kimi qaynadırıq. Deməli, xanımlar, siz bunu orta xodda qoyursunuz. Özü, yəni ki, qaynara düşənə kimi soğan öz rəngini suya verir. Əzizləyicilərim, gördüyünüz kimi soğan qaynara düşdü və öz rəngini yavaş-yavaş suyun üzərinə tökdü. Və biz bunu nə edirik? Biz bunun altını bağlayırıq, çünki soğanın çox qaynatmağa ehtiyacı yoxdur. Artıq qaynadıqda soğan öz vitaminini itirə bilər. Yəni, biz bunu belə deyək dadında bağlayırıq. Deməli, gördüyünüz kimi xanımlar, mən soğanın suyunu süzdüm, çünki bizə lazım olan soğan suyudur. Bunu necə edirik? Əvvəlcə saçımızı nəmlədirik, çünki soğan suyunun saça daha yaxşı oxuması üçün mütləq şəkildə saçlar nəmli olmalıdır. Yenə qeyd etdiyim kimi təmiz saça vururuq, haradasa 15 dəqiqədən 2 saat arası saçda saxlanılmalıdır. Onu da qeyd edim ki, soğan suyu saçda tez soyduğuna görə saç kip bağlı vəziyyətdə olmalıdır. Əgər sizin gördüyünüz ki, hər hansı bir düzlü soyuq olur və başa ağrı verdiyinə görə mütləq şəkildə kip bağlandıqdan sonra, əgər hər hansı bir soyuqluq silədikdə üzərindən fenil çəkib 2 saatdən sonra bir suyuna yumaq lazımdır. Həftədə 2 dəfə, toplam 15 dəfə edə bilərsiniz. İnandırım ki, faydasını da görəcəksiniz.
Belə əziz izləyicilərim, bugünlük bu qədər. İnşallah yeni videolarla qarşınızda olacağam. Əgər kanalımı videomu bəyənsə kanalıma abunə olmağı, videomu bəyənsə like eləməyi unutmayın. Hələlik!